İndi isə Kərbəla şəhərindəyik. Buranın meyvə bazarına gəldik. Bunların qarpızları tamamilə ağ rəngdə və fərqli bir şəkildədir. Xurma, üzüm, eyni də bizdə olan meyvələr demək olar ki. Amma biraz fərqli versiyadadır da burada. Məsələn, böyük əncir var, armud. Burada amma hər şey bir-birinə qarışır. Yəni meyvə, tərəvəz, şirniyyat, kökə, hər bir şey. Qiymətlər də demək olar ki, normaldır. Və bu da Kərbəlanın gecə həyatı. İran və Hindistandakı kimi burada da bir qəribə şey var. Nəqliyyatdan daha çox maşın demək olar ki, çox az səviyyədədir. Motosiklet və indi burada çıxsa qarşıma göstərdim sizə. Üç arabasının içərisinə qoyurlar insanları, elə aparlar. Ha, baxmasın bu. Bu arabaları görürsünüz. Baxın, bu arabalar da. Yoxlanış qapısından keçəndən sonra hərəmə doğru gedirik inşallah indi. Onların Kərbəlanın Tarqovsi deyilən hesab olunan bir yer var, İmam Əli meydanı. İnşallah indi bura gedirik. Bu da Tarqovsi kimi bazarlar. Amma burada üzə bildiyimiz lüks mağazalar, lüks brendlər deyil də normal, hamının tanıdığı, hamının bildiyi yəni ucuz paltarlar, geyimlərdir. Və çox maraqlı bir şey də deyim İraq oğlanları haqqında. Yəni ilk dəfədir burada rastlaşıram. Deməli İraq oğlanlarında belə bir xüsusiyyət var, yəni onlar üçün normal bir haldır. Onların bir müddətdən sonra, böyüdükdən sonra, gənc yaşlarına çatanda yəni saçlarının figurasını dəyişmək və qaşlarını almaq. Yəni çox qəribə bir adətləri var buranın oğlanlarının. İlk dəfədir burada gördüm. Və bu da Allahın izni ilə artıq hərəmə yaxınlaşdıq. Və bu da Həzrət Abbas Əleyhisselamın hərəmi və bu da Həzrət Əli meydanı. Hərəmə gedən yolda küçələr ənənəvi İraq üsulunda, yəni ərəblərin belə deyək də ənənəvi ərəb stili deyilən bir stil var. Xırda kərpiçlərdən istifadə olunur evlərində daha çox. Və bir şey deyim, bunlar havalandırma sistemləri, bunlarda baxın o deşikləri görürsünüz. O cürlə xırda-xırda deşiklər qoyaraq edirlər. Baxın bu arabalardan deyirdim bayaqsa. O insanları belə arabalarda daşıyırlar. Hərəmə getmək istəyənləri Kərbəlaya gələndə inşallah. Baxın cəmaat indi yığışıb belə ehsan aşlar verirlər. Aş, bitkilər qarışıq. Yəni insanlara, ağanın hərəminə gələn hər bir insan dadmağı deyir, yəni onlar çox belə təbərrük kimi istifadə edirlər. Sürün şeydə. Yəni fərq etməz hansı ölkədən gəlmirsən, gəl hər bir insana ondan aşdan dadmaq qismət olur inşallah. Yəni hər insana paylayırlar onu. Və artıq hərəmə yaxınlaşırıq. Bu Həzrət Abbas Əleyhissalamın hərəmidir. Həzrət Əl-Fəzl Abbas Əleyhissalam İmam deyil, İmam Hüseyin Əleyhisselamın qardaşıdır. Kərbəlada qolları kəsilərək şəhid edilən və İmam yeganə yer idi ki, dedi, mənim belim sındı. Həmin şəxsdir, Həzrət Əbbas Əleyhisselam. Buradan inşallah içəri keçdikdən sonra Beynul Hərəmeyn deyilən bir yer var. İmam Hüseyin Əleyhisselamla Həzrət Əbbas Əleyhisselamı hərəminin arasında olan yerə deyirlər. İnşallah ora gedəcəyik. Allahın izniylə. Oradan da İmam Hüseyin Əleyhisselamın hərəmi göstərəcək sizə. Bu hərəmin giriş qapısıdır. İnşallah bu qapıdan daxil olacaq hərəmə. Oradan isə inşallah Beynul Hərəmeynə gedəcəyik. Beynul Hərəmeyn İmam Hüseyin Əleyhisselamla Əbülfəz Abbas ağanın hərəmlərinin arasında olan yerin adıdır. Həzrət Abbas Əleyhisselamın
hərəminin içərisidir bura. Buradan inşallah hərəmə doğru gedəcəyik. Hərəm də içəridədir. Görünən yerdə, qarşıda sarı rəngdə görünən Həzərikdir hərəmin. Həmişə videolarda görürdüm buranı. İmam Hüseyn Əleyhisselamın filmlərində daha çox oxulanmış su çəni deyək də, su tuluğu deyək. Həzrət Abbas Əleyhisselamın oxulanmış su tuluğunun rəmzi olaraq burada işarələri məscidin içərisindədir. Həzrət Abbas Əleyhisselamı xatırlamaq üçün olan bir işarədir bu. Bu da hərəmin içərisi. Həzrət Abbas Əleyhisselamın hərəmi burada. İçəridə icazə yoxdur çəkiliş, ona görə burada dayandırmalı olacağıq. Və bu da ağamın hərəmi. Artıq Həzrət Abbas Əleyhisselamın hərəmindən çıxdıq. Burada İmam Hüseyn Əleyhisselamın hərəminə doğru gedirik. Niyə məhz birinci Həzrət Abbas Əleyhisselamın hərəmi gəlir, ikinci İmam Hüseyn Əleyhisselamın hərəmi gəlir? Bunun həqiqətən də bir mənası olduğunu düşünürdüm və həqiqətən də varmış. Necə ki, Həzrət Abbas Əleyhisselam İmam Hüseyn Əleyhisselamın dayağı idi Kərbəlada. Burada da yenə də qız qardaşına dayaq olur və birinci onu ziyarət edib, sonra keçirsən onun qardaşının ziyarətinə. Gecə saatları gəldiyində istər İraq xalqı, istərsə digər millətlər hamısı bu formada ailələrlə birlikdə gələrək burada oturur. Kimi yemək yeyir, kimi çay içir. Yəni, həm ziyarətlənirlər, həm də belə burada gəzirlər, istirahat edirlər. Allah hər kəsə inşallah qismət eləsin. السحار يقول بأنه يظهر قارين عليه الفاتحة يعني كأنه خطوب قارين عليه الفاتحة لعرض الزواج والآن الرجل طلقنا شو يسوى؟ شو يكون ذلك؟ Qarşıda görürkən isə İmam Hüseyn Əleyhisselamın Pak məzarı olan məsciddir. İmam Hüseyn hərəmi.